Bəzən vaxt çatışmazlığından sürətli və ya ayaqüstü yemək məcburiyyətində qalırıq. Bu hal bir neçə dəfə təkrarlandıqda isə vərdiş halını alır və sağlamlığımıza ciddi ziyan vurur. Psixoloqlar deyir ki, sürətli qidalanmaq insanı stresə salır, nəticədə çəki problemləri yaranır. Sistemsiz bir həyatı oluşur, yəni ortaya çıxır. Sistemsiz həyat insanda bilincaltı özünə inamsızlıq, özünə güvənsizliyi əks elətdirir. Nə mənada? Yəni, əgər bir insan hiss edirsə, onun yemək saatı yoxdursa, istirahət zamanı yoxdursa və bunu insan bilincaltısında hiss etməyincə, özünə olan həyat deməli eşqi çox azalır. Eyni zamanda bu hətta depressiya gətirib çıxarda bilir bir çox hallarda. Ruh düşkünlüyü yarada bilir, eyni zamanda digər başqa nevrotik hallar da yarada bilir. Həkimlər bildirirlər ki, sürətli yemək həzm sistemini çətinləşdirir, mədəyə zərər verir. İlkin olaraq qida ağza daxil olduqdan sonra tam həzmə hazır vəziyyətə olduqdan sonra udulmalıdır, yəni çoxlu çeynənməsi və tam əzilməsi halına gətirdikdən sonra udulmalıdır və mədədə turşuluqla, mədə turşusu ilə təmasa girib həzm davamı getməlidir. Qəbul etdiyimiz qidalar həzmə tam hazır olmur və mədədə digər gastrit, xora, eroziya və digər kimi fəsadlar verə bilər. Dispeptik şikayətlər, həzmsizlik, köp kimi hallar yarada bilir. Mütəxəssislərin fikrincə, qidanı tələsik yiyən insanlar doymur, daim aclıq hiss edirlər. Çünki beynə doymaq siqnallarının çatması üçün 15 dəqiqə vaxt lazımdır. Həmçinin kompüter və telefon arxasında da yemək sağlamlığa zərərlidir. Asiman Aslanova, Fəzail Kamalov, Gönçəgül Kamalqızı, Təli Səhər.